3 milyona yaxın körpə, çəki kimi balıqlar buraxılıb. Aidiyyə İctimai Birliyi, Ekologiya və Təbii Sərvətlər Nazirliyinin birgə həyata keçirdikləri ekoloji aksiya Qızılağac Milli Parkının yaradılması il dönümünə həsr olunub. Çəki, Ağamur və Qalınalın balıq. Xəzər dənizinin kiçik Qızılağac körfəsinə bu növlərdən olan balıq körpələri buraxıldı. Beləliklə də Xəzərdə çəki kimi balıqların sayı daha 3 milyon artdı. Məlum olduğu kimi, son 10 illiklər ərzində ölkəmizin su hövzələrindəki balıq növlərinin təbii populyasiyaları insan fəaliyyətinin mənfi təsiri nəticəsində məhv olma təhlükəsi ilə üzləşib. Bunu nəzərə alaraq Heydər Əliyev Fondunun vitse-prezidenti, Adiyə İctimai Birliyinin təsisçisi və rəhbəri Leyla Əliyevanın təşəbbüsü ilə Azərbaycanın və Qafqaz regionunun su faunasının qorunması və bərpası üzrə bir sıra mühüm təşəbbüslər həyata keçirilir. Onlardan biri də Zəngin Hövzələr layihəsidir. Layihənin məqsədi balıq növlərinin təbii populyasiyasının artırılması, balıq artırma zavodlarında yetişdirilən müxtəlif növ balıq körpələrinin təbii mühitə buraxılmasıdır. İl ərzində biz nərəcli balıqların 549 min körpə nərə balıqları buraxmışıq, 32 min qızıl balıq buraxmışıq, Göy göl, Maral göl və Noxur qışlaq göllərinə faril balıqlarının 50 min buraxmışıq. O cümlədən deməli Xəzər dənizində biz 2 milyon 300 min kütüm balıq körpələri buraxmışıq. Ekoloji aksiya Qızılağac Milli Parkının yaradılmasının il dönümünə həsr olunub. 2018-ci ildə yaradılan bu Milli Park Xəzər dənizində ilk mühafizə olunan dəniz ərazisi hesab edilir. Ötən ilin noyabr ayında isə bu Milli Park Aidiyyə İctimai Birliyinin təşəbbüsü ilə dünya sularının xilası üçün ümid yeri kimi seçilib. Bu seçim zamanı onun zəngin biomüxtəlifliyi nəzərə alınıb. Ümid yerləri Mission Blue təşkilatının beynəlxalq mühafizə kampaniyası çərçivəsində bəyan edilən ekoloji baxımdan unikal olan dəniz əraziləridir. Qızılağac Milli Parkına aid su ərazisinin unikallığı və mühafizəsinin zəruriliyi də burada dünyanın ən çox nəsli kəsilmək təhlükəsi ilə üzləşən balıq növlərinin yaşaması ilə bağlıdır. Ona görə də bu ərazidə balıq ehtiyatlarının qorunmasında qadağan olunan üsullarla balıq ovunun qarşısının alınmasında hər birimizin iştirakı zəruridir. Orxan Qasımlı, Pərvanə Nəhmədqızı, Rövşən Məmmədov, Fatimə İsmayılova xəbərlər. Bir neçə gündür pambığı